SSR-nin bərpasına münasibətiniz necədir? Gözəl. Çox gözəl. Kasıblar sürür də o dövlət. Münasibətim yaxşı deyil, çünki istəmərəm ki, dövlətimiz azadlığını itirsin. İstəmərəm qəti surətdə hal-hazırdakı respublikamdan qayət memnunam. 15 ölkə birləşmişik də, onun bütün fəsadlarını görmüşük də, əzabını çəkmişik də, 70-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 
Tarix belə bir şey göstərib ki, böyük bir şuralar, böyük bir belə bir ölkələr dağılır. Roma imperiyası, Sovet imperiyası, sonra deyək, nə qədər vardı, Vizantiya imperiyası, hamı dağılırdı. Yəni ki, inanmıram ki, bu yenə də belə olsun. Həm istəyərdim, həm yox. İstəyərəm niyə? Oradakı bəzi şərtlər, qaydalar xoşum gəldi. Yəni o dövlətin inkişafında, gənclərin təhsil almasında yaxşı bir rol oynayıb. Orada ciddi bir qayda, amma indiki vəziyyətdə oradakı SSR-in dövründə kimi təhsildə ciddi bir qayda getmir. Çox gözəl, çox əla. Mən şəxsən istəmirəm SSR-in bərpa olunmasını, çünki hal-hazırda müstəqil bir dövlət kimi yaşayırıq, yəni fəaliyyət göstərir dövlətimiz. SSR-in bərpası bəs Azərbaycana nə vəd edə bilər? Bizim indiki vaxtı aydınlıq, hər şey var. SSR-lər heç yox idi. Yəqin ki, Qarabağı geri qaytarmağa. Versə də boşuna verəcək. Yəni, demokratik respublikamız var, azad ölkəmiz var. Niyə ki, asılı yaşayaq? Çox şey vəd verə bilər. Bakı kondisioner zavodu, Bakının inkişafı, Bakının şəraiti. Biz həməşə o xalqla, o millətlə qoşa getmişik, bir olmuşuq, bir də addımlıyırıq. Okean, o tayı bizə lazım deyil. Sizlər qayıtsa, Azərbaycan ona daxil olmayacaq. Biz müstəqil ölkə olmalı, inkişafda olmalıyıq və öz müqəddəratımızı özümüz həll eləməliyik. Biz həmişə istəmişik ki, bir xalq olaraq həmişə müstəqil fikrimizi yürüdək, müstəqil dövlət daxilində yaşayaq, müstəqil xalq olaq. Bunun üçün də mən istəmirəm SSR rejimi bərpa olunsun, sosialist rejimini heç vaxt istəməmişəm. Yəni, bizə heç bir vəd verə bilməz, yəni, heç bir xeyri, müsbət cəhət ola bilməz mənim üçün və xalqım üçün.